informasiyanı ötürməyə özümüzə borc bildik. Bir sözlə demək istəyirəm ki, Azərbaycanda baş verən həbslərin birbaşa mesajı Rusiyadır ki, Rusiya mesajı ki, biz müstəqil demokratik dövlətik, konstitusional dövlətik. Heç bir halda bizim müstəqilliyimizi nə əlimizdən ala bilərsən, nə bizim bölə bilərsən. Yəni Azərbaycanı belə deyək, faktik olaraq Rusiya özünün agentura şəbəkəsi ilə Azərbaycan dövlətinə müharibə aparır. Və mən hesab edirəm ki, cənab prezidentin apardığı siyasəti Rusiya heç bir halda maneə ola bilməyəcək. Azərbaycanda baş verən struktur islahatları və mediakratiya siyasəti Rusiya heç bir halda qarşısını ala bilməyəcək. Mənim gəldiyim qənaət bundan ibarətdir və diqqətinizə görə çox sağ olun. Bir daha qeyd etmək istəyirəm ki, biz mütəmadi olaraq siyasi prosesləri izləyərək analitik şəkildə təbii ki, konspiroloji baxışları ortaya qoyacaq. Çünki bizim təşkilatımız bu istiqamətdə təbliğatlar aparır, marifləndirici təbliğatlar aparır. Bizim məqsədimiz Rusiya və Amerika və digər xarici xüsusi xidmət orqanlarının Türk dünyası üzərində apardığı oyunları pozmaq və bu oyunları deşifrə edib, bu oyunlar üzərində bir strategiya yürütməkdir. Və biz bugün Türk dünyasının xüsusi xidmət orqanlarının birbaşa fəaliyyətini yüksək qiymətləndiririk, təqdir edirik. Onların mübarizəsini doğru hesab edirik. Belə əziz dostlar, mən diqqətinizə görə çox sağ ol deyirəm və bu mütəmadi canlı yayınlarımız təbii ki, prosesləri görərək, prosesləri analiz edərək bu qənaətə gəlirik. Yoxsa biz təbii ki, hər hansı bir istinad nöqtəsi olmadan etmirik. Təbii ki, bizim müəyyən bir nəzəri baxışlarımız və praktiki görüşlərimiz bizə bu analizləri verməyə imkan verir. Biz təbii ki, Turan Konfederasiyasının qurulmasının, bilirsiniz ki, bugün cənab prezident Özbəkistanın nümayəndə səfiri ilə görüşdü. Bu, onu göstərir ki, Azərbaycan dövləti Turan Konfederasiyasının qurulmasından maraqlıdır və dövlətin xarici siyasətində bu strategiya var. Yəni, Azərbaycan dövləti anti-qərb, anti-Rusiya siyasətini davam etdirəcək. Və bu siyasət təbii ki, bizim maraqlarımıza, milli maraqlarımıza, dövlətçilik maraqlarımıza tamamilə uyğundur və bu siyasəti dəstəkləyirik. Cənab prezidentin apardığı bu siyasət təbii ki, inanırıq ki, uğurla başa çatacaq və biz bütöv Azərbaycan dövlətini formalaşdıracaq, bizim tarixi torpaqlarımızı geri qaytaracaq, eləcə də Turan Konfederasiyası mütləq şəkildə tamamlanacaq. Hər birinizə təşəkkür edirəm. Bizim mütəmadi olaraq bu canlı yayınlarımız bu təbii ki, millətimizi, xalqımızı, dövlətimizi təbii ki, hər hansı bir yadellilərin təhlükələrindən qorunmaq üçün hesablanmış bir marifləndirici bir fəlsəfi baxışlar, ideoloji baxışlar əsasında marifləndirici xarakter daşıyan bir canlı yayınlardır. Əsla biz dövlət qurumlarının daxili siyasətinə qarışmaq fikrimiz yoxdur və bu barədə bizim heç bir dezolarımız yoxdur və bunu tam səmimiyyətlə qeyd etmək istəyərəm. Hər birinizə təşəkkür edirəm və bizim unutmayın ki, sabah bizim canlı yayımız Məhəmməd Füzulinin sufilik fəlsəfəsi ilə bağlı olacaq və biz mütəmadi olaraq bu təbliğatları apararaq, birmənalı olaraq biz Turan ideyasına, Turan yoluna xidmət edirik və bizim strategiyamız bu istiqamətdədir və heç bir kəs bizi bu yoldan döndərə bilməz. Hər birinizə dərin təşəkkürlərimi bildirirəm. Bir daha qeyd etmək istəyirəm ki, Rusiya və Ermənistan xüsusi xidmət orqanları Azərbaycan dövləti üzərində çox aktiv şəkildə fəallaşıblar və bilirsiniz ki, hətta WhatsApp səhifəmizdə, WhatsApp qrupumuzda, dərin dövlət qrupunda da bu paylaşımları görə bilərsiniz və diqqətinizə görə çox sağ olun, hər birinizə uğurlar arzulayıram. Bütün Milli Fədali Hərəkatının kollektivini təbii ki, uğurlar arzulayıram və bizim təşkilatda təbii ki, mühafizə orqanlarının və ordumuzda, silahlı qüvvələrimizdə və xüsusi xidmət orqanlarında çalışan peşəkar kadrlarımız var və biz əlimizdən gələn edirik ki, Azərbaycan dövləti güclü olsun, Azərbaycan dövləti xarici yadellilərin təxribatlarına, belə deyək, özünü qoruya bilsin. Təbii ki, dövlətimiz bu istiqamətdə çox lazımı, adekvat, çevik addımlar atır və bu aparılan həbslər də bunun bariz nümunəsidir. Və digəri gəlmişkən,
bir xəbər yayıldı ki, Xalq Cəbhəsi partiyasından Fuad Əhmədli azad olunub. Bu əf fərmanı da əslində Rusiyaya bir mesajdır ki, biz müvəqqəti olaraq sizinlə mübarizəni dayandırırıq. Biz təbii ki, müəyyən mənada Rusiya ilə bərabər hüquqlu münasibətləri qorumaq məqsədi ilə təbii ki, bu addım atılıb. Bu əf fərmanı, bu strategiyanı davam etdirməkdir. Çünki Azərbaycan dövləti zaman-zaman siyasi strategiyasını, yəni dövlətin, iqtidarın apardığı siyasət, balanslaşdırılmış xarici siyasət strategiyasıdır və bu strategiya uyğun şəkildə bu addımını atmışdır və bu addımı da biz müəyyən mənada yüksək qiymətləndiririk. Ən azından dövlətin müstəqilliyi və dövlətin demokratik şəkildə, şəraitdə qorunub saxlanması istiqamətində adılan bir addım hesab edir. Çünki demokratik addımlar əslində müstəqil xarici siyasət yürütməklə beynəlxalq hüquq normaları çərçivəsində bərabər hüquqlu münasibətlərin formalaşması diplomatiyası əsasında olduğuna görə hesab edirik ki, bu addım da təbii ki, müəyyən dərəcədə bir mesaj olmuş oldu. Hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun deyirəm. Salamat qalın.